Özbekistanla Azərbaycan xalqları arasındakı dostluq və doğmalıq tarixən mövcud olub. Bu tarix bizim ata-babalarımızdan, böyük Teymurilərdən gəlir. Bu ənənə günümüzdə də davam etdirilir. Azərbaycanla Özbekistan arasında dostluq əlaqələri özünü televiziya sahəsində də göstərir. Bunun nəticəsi olaraq, ASTV ilə Özbekistan tarixi telekanalı arasında memorandum imzalanıb. Azərbaycanla Özbekistan arasında ədəbiyyat, tarix, incəsənət sahəsində həmişə əlaqələr olub. Bütün bunlar özünü yeni formatda göstərir. İki ölkənin jurnalistləri arasında media sahəsində həmkarlıq məsələləri yeni mərhələyə keçir. Daşkənddəki media forumda səslənən fikirlərin məntiqli davamı kimi biz bugün ASTV ilə Özbekistan televiziyası arasında memorandum imzaladıq. Memorandumun şərtlərinə görə Azərbaycan və Özbekistanın tarixi, incəsənəti sahəsində hazırlanan video materiallar, proqram və sənədli filmlər qarşılıqlı şəkildə hər iki ölkənin televiziya kanallarında yayımlanacaq. Sizin televiziya məkanında və sosial şəbəkələrdə həyata keçirdiyiniz layihələr bizdə yeni-yeni başlayır. Biz eyni zamanda ASTV telekanalını, studiyalarını görüb heyran qaldıq. Çox gözəl və müasirdir. Burada dünya standartlarına cavab verən maddi texniki bazanı görüb, belə düşünürəm ki, nəinki yaradıcılıq sahəsində, eyni zamanda texniki yeniliklər sahəsində də əməkdaşlıq etsək, daha çox yararlanarıq. Özbekistan tarixi telekanalının sədri bizimlə mədəniyyət televiziyası haqqında da fikirlərini bölüşüb. Mədəniyyət hər bir dövlətin böyüklüyünü göstərən vasitədir. Mədəniyyətsiz cəmiyyət yoxdur, mədəniyyətsiz xalq olmur. Bu mənada mədəniyyət kanalının tərtibatını sosial şəbəkələr üzərindən hər zaman izləyir və proqramlardan çox şey öyrənirik. Yaxın gələcəkdə ASTV və mədəniyyət kanalı ilə daimi işləmək fikrindəyik. Birgə əməkdaşlıq çərçivəsində jurnalistlərin yaradıcılıq əlaqələrini genişləndirmək və təcrübə mübadiləsi aparmaq nəzərdə tutulur. Ayda Eyvazlı, Məmməd Məmmədli, Nicat Qasımov, Sevgi Əlizadə, Ayşəm Razi, Mədəniyyət Xəbərləri.